Salam dostlar, hər vaxtınız xeyir olsun. Sizlərə Məhərrəm ayında, əsasən Aşurada bişirilən hədiyyə qədim Bakı usulu ilə hazırlama qaydasını təqdim edirəm. Və dostlar, gəlin birlikdə hədiyyə hazırlayaq. Hədiyyə 7 dənli bişki gedir və bu dənli bişkilər təzə olmalıdır. Təzə dənli birçə olmalıdır və dənli birçələri təmizləyirsiniz, içindən daşını, qumu varsa, hamısını təmizləyirsiniz və bu dənli birçələr bunlardır. 660 qram buğda, 330 qram lərgə, 330 qram yaşıl məcə, 330 qram noxud, 330 qram qarğıdalı 230 qram lobya 230 qram marş lobya. Götürdüyümüz bütün dənli bişkiləri axarsuda yaxşıca yuyuruq və suda islatırıq. Dənli bişkilərin hər birini ayrı-ayrı qabda yudun və hər birini ayrı qabda isladırsınız. Dənli bişkinin həcmi nə qədərdir, o qədər üzərinə su doldurursunuz və 1 sutka, yəni 24 saat isladırsınız. 15 litrlik qazana 12 litr su doldurup qaz üstə qoyuram. Qazanın suyu qaynayır. Qarğıdalının suyunu süzürük və axar suda yuyuruq. Birinci qarğıdalıdan başlayırıq. Çünki qarğıdalı daha gec bişəndir və qarğıdalını qaynar suya tökürük. Azca qarışdırıb qapağını qoyuruq, bişsin. Fam xotda 1 saatdan çoxdur qaynayır. Əlinizlə yoxlayın. Bu formada yumşaqdırsa, noxudu tökürük. Noxudu götürürük, suyunu süzürük və axar suda yaxşıca yuyuruq. Noxudu da qarğıdalı olan qazana tökürük. Fam xotda noxud azda yumşaldı, sonra buğdanı tökməliyik. Buğdanın suyunu süzürük. Axar suda yaxşıca yuyuruq buğdanı da qarqıdalı və noxud olan qazana əlavə edirik. Islatdığımız lərcənin suyunu süzürük. Lərcəni axar suda yuyuruq. Buğdanı əlinizlə yoxlayın, yumşaqdırsa lərcəni, noxud, qarqıdalı və buğda olan qazana əlavə edin. Azca qarışdırın və qapağını qoyun, bişsin. Islatdığımız maş lobyanın suyunu süzürük. Larcəni əlinizlə yoxlayın. Yumşaqdırsa, maş lobiyanı əlavə edin. Azca qarışdırırıq və hər dəfə tənli bir çək tökəndən sonra qazanın qapağını örtün. Lobiyanın suyunu da süzürük. Lobiyanı da axarsıda yaxşıca yuyuruq. Maş lobiya yumşalmışsa, bu lobiyanı əlavə edin. Azca dibdən qarışdırın və qazanın qapağını qoyub vam xodda qaynadın. Yaşıl mərcinin suyunu süzürük. Axar suda yaxşıca yuyuruq. Lobiyanı yoxlayın. Əgər azca yumuşalmışsa mərcini əlavə edin. Və yaxşıca qarışdırırıq. Bütün dənli bitkiləri bir-birinə yaxşıca qarışdırırıq. Və sonra qazanın qapağını qoyub vam xodda qaynadırıq dibə yapışmasın və yemasın deyə tez-tez açın, qarışdırın, dibdən qarışdırın. Hədi hazır olana qədər bunu edin. Hədi hazır olana qədər dənələr şişir və su quruyur. Bunun üçün üzərlərinə su çıxana qədər qaynar-qaynar su tökün. Və üzərlərinə su çıxana qədər su tökdük və qarışdırırıq qapağını örtüb vam xodda bişiririk. Və artıq bizim hədiy hazırdır. Hədiyin bişməsini yoxlamaq üçün azdan növəkiyə tökün və bütün dənələri bir-bir yoxlayın. Tam yumuşaqdırlarsa, demək hədi bişmişdir. 14 saata təqribən vam xodda 14 saata hazır olur və ocaqda içən buna nə duz, nə yağ tökülmür. Götürdüyünüz suyu və dənələri 2 dəfə az götürməklə az miqdarda bişirə bilərsiniz. Və hədiyyə hazır oldu. Hədiyyə hər bir adam üçün bu formada qabda, pialada töküb süfrəyə verirlər. Hədiyyə qablara tökürəm. Hər bir adam üçün pialaya tökülüb süfrəyə verilir. Allah qəbul eləsin. Amin. Hədi bu formada süfrəyə verilir. Hədi kərə yağı ərilmiş və ərilməmiş formada və duz. Çünki hədi bişərkən ona duz və kərə yağı qatılmır. Ancaq süfrəyə verərkən hər bir kəs istədiyi qədər çərə yağı və duz öz hədiyyinə qarışdırıb yeyir. Və bu qədim Bakı üsulu ilə hazır olan hədiyyə və mən bunu sizə təqdim etməyi özümə borc bildim. Artıq hədiyyə eysanı hazırdır. Allah hər bir kəsə verdiyi eysanı qəbul eləsin. Bizim də hədiyyə eysanımızı qəbul eləsin. Amin, inşallah. Və hədiyyə zövqə görə duz töküb qarışdırırıq. Və zövqə görə də çərəyağı tökürük. Çərəyağın ərimiş və əriməmiş formada tökmək olar. Və yaxşı qarışdırırıq. Yağı və duzu qatılmış hədiyyəmiz hazır oldu. Və qədim Bakı usulu ilə hazırladım sizlər üçün. Və Allah qəbul eləsin. Amin. Sizinlə sağollaşıram. Sağlıqla qalın. İnşallah yeni videolarımda görüşənədək, dostlar.